Bugün seher müəllimlər yeni təyin olunan direktora etiraz edərək dərsə girməyiblər. Müəllimlərə valideynlər də qoşulub. Görüntülər Zaqatala şəhər Şıxəli Qurbanov adına 3 nömrəli tam orta məktəbdəndir. Müəllimlərin və valideynlərin etirazına səbəb Məhnura İsmayılovanın məktəbə yeni direktor təyin edilməsidir. Kollektiv adından yeni müdürümüzü yəni qəbul eləmirik, onu aramızda görmək istəmirik. Çünki biz balaca rayonda yaşayırıq, kimin necə olduğu haqqında az çox məlumatımız var və bizim içimizdə öz kadrlarımız vardı ki, imtihan verməyi gözləyirdilər. Amma bizə yəni qanunları pozdular, bizə dedilər ki, hələ imtihan yoxdur və yəni may ayına qədər sərf eləmirəmsə müdür təyin oluna bilməz. Amma birdən-birə gözləmədiyimiz birisini gəldilər bizə müdür təyin elədilər. 41 ildir bu məktəbdə işləyirəm. 4-cü direktordur bu görürük. İndiyə kimi bizim bütün uğurlarımızı hamı Azərbaycanda da bilir, rayon səviyyəsində də bilir. İndi biz bu təzə direktorun elə birdən-birə gətirib bizə təyin olmağı, əvvəldən bizə bir çoxumuza xəbərdarlıq eləyərdilər. Gətirdilər, dedilər ki, bu əmir verilibdə işləyəcək. Biz buna qəti etiraz eləyirik. Valideyn komitəsi üzvlərindən birinin dediyinə görə, vəzifəyə yenicə təyin edilməsinə baxmayaraq, Məhnura İsmayılova kollektivdə yeni qaydalar tətbiq etməyə başlayıb ki, bu da müəllim və valideyn komitəsi tərəfindən narazılıqla qarşılanıb. Bu səbəbdən valideynlər də müəllimlərə dəstək üçün onlara qoşulub. O direktor gəlib uşağa deyir ki, mamana deyilən onu giyindirməsin, sənə təzə paltar alsın. O nədir giyib gəlmsə məktəbə? Məyər bu məktəb paltarı da, bunun artıq paltar var ki, burada giyinəsi. Uşaq ağlayır ki, mən məktəbə getmirəm. Mən istəmirəm, elə direktor lazım deyil. Necə oldu? 2 ildir uşaq o məktəbə paltarı giyibdi. Heç kim heç nə demədi, məktəb paltarıdır. Məsələ ilə bağlı Şəki Zaqatala Regional Təhsil İdarəsinin nümayəndələri də məktəbdə olub. Bugün səhər-səhər bizə məlumat verdilər ki, müəllimlər dərsə girmək istəmir. Onunla bağlı deyim ki, bu məktəbdə bir neçə dəfə olmuşuq. Rəhbərlik normal səviyyədə olmadığı üçün Zaqatala rayonu üzrə ən yüksək nəticəsi olan məktəblərdən biri Zaqatala 1 nömrəli məktəbin direktoru cənab nazirin sərəncamı ilə bu məktəbə təyin olunub. Vəziyyəti araşdırırıq, qısa müddətdə həll olunacaq. Təhsil idarəsinin əməkdaşları eyni zamanda həm valideyn komitə üzvləri, həm də müəllimlərlə söhbətlər aparıb. Ruslan Abdulov, Yusif Kərimli, Xəzər Xəbər.